Ərəstun bəy, xoş gəldiniz. Allahın salamı üzərinizə olsun. Ramazan Təşəkkür bayramı. Eləyirəm. Və vaxtı itirmədən sözü veririk sənə. Təşəkkür eləyirəm. Mən də hər kəsin bayramını təbrik edirəm, hər kəsi salamlayıram. Bu başdan üzr istəyirəm. Vaxtım olduqca məhduddur. Xahiş edirəm bunu nəzərə alasınız. Buyurun, buyurun. Mən qoşuldum bir neçə kəlmə fikrimi bölüşdüm. Çünki bu il 5 ildir. Bugün 5 ildir ki, bu cinayətin törədilməsinə hüquqi bir mexanizm quruluqdur. Həmin o biabırçı qərar cinayət işinin açılması barədə. Və yeni çıxan, üzə çıxan bu məsələlərlə bağlı. Mən birinci istəyərdim cəmiyyətin reaksiyası məsələsində toxunum. Biz özümüzü aldatmamalıyıq. Gəlin obyektiv baxaq məsələlərə və obyektiv dəyərləndirək. Deyək ki, orta məktəbdən bir video yayılır. Müəllim bir tələbəyə şillə vurur. Azərbaycanın sosial mediası partlayır. Çünki İnsanlar o müəllimdən özünə təhlükə, təhdid görmür. Və insanlar böyük bir hissəsi, mən hamıya bunu şamil edəmirəm əslində. O qədər əzilibdir, o qədər şəxsiyyəti sındırılıbdır ki, özündən bir başı qapaqlısını axtarır ki, onu əzməklə özünü təsdiqləsin. Bu artıq sosio-psixoloji problemdir. Cəmiyyətin böyük bir hissəsi əzilmiş, sındırılmış, qüruru alçaldılmış, şəxsiyyəti tapdanmış və nəhayət şəxsiyyətini itirmiş bir kütlədir. Niyə özümüz aldadır? Reallıq budur. Əli bəy pafos deyir, belə xalq, belə xalq, belə qardaş, heç bir xalq zadı yox deyir, nə danışırsınız? Niyə özünüz aldadırsınız? Hani o xalq? O xalqın 2000 hərbisinə olmazın işlərini eləyiblər. İndi məlum olur ailə üzvlərinə. Hani o xalq? Azərbaycan hərbiçisi əsir düşmüş Erməniyə bir qafaz vurmuşdu. Bu xalq kükrədi. Bunlar Azərbaycanı rüsvay edir dünyada. Əzizlərim, Azərbaycan cəmiyyətində zooloji bir qorxu var. Sadə Azərbaycan dilində deyəcəm. Heyvani bir qorxu. Kimin duxu çatar ki? Prokurora, hərbi prokurora, baş prokurora, nə bilim, müdafiə nazirinə, prezidentə söz desin. Müəllim, bir idman müəllimi, uşağa bir təpik vurur, gəl onu qapazlayaq, hər birimiz özümüzü təsdiqləyək, mən də şəxsiyyətəm. Bu deyil problem. Şəxsiyyət qırıqlığı var. Niyə özümüzü aldadırıq? Niyə yalan danışırıq? Niyə insanlara yalan deyirik ki, onlar da bizə baxıb gülsünlər? Budur problem. İnsanın özünə işgəncə veriblər, özünü zorlayıblar, ailəsini zorlayıblar. Əgər o bugün əzən gedib kiminsə başını kəsməyibsə, siz onu efirə çağırırsınız. Bu onu çoxdan həll eləməliydi. Özünə kişi deyən, özünə, öz ləyaqətinə, öz insan dəyərinə hörmət eləyən insan bunu eləyəni gedib çoxdan öldürməliydi. Mən ölümə, qətlə, firana çağırış eləmirəm. Bu başdan deyirəm, qələt eləsin dədəbə dədəsindən məni bu məsələdə ittiham eləmək istəyən. Siz öldürmüşsünüz insanları. Siz öldürmüşsünüz insanları. Mən hökumət nümayəndələrinə deyirəm. Və bunu bu günə cənərt bastır eləməyə çalışırsınız. Bu deyil problem. Zorlanmış hərbiçi, istər zabiti, istər nə bilim, çavuşu gedib onu zorlayanla alverə girirsə, nə gözləyirsə bununla? Gəlin gözləntiləri yalan qurmayaq, yanlış qurmayaq. Biz özümüzü aldadarıq. Neçə nəfər çıxdı bu efirə bu bir ildən artıq müddətdə? Bir il üç aydır, bir il dörd aydır. Neçə nəfər çıxdı? Mən yalan danışıram, İlham Aslanoğlu yalan danışır, Qurban Məmmədli yalan danışır. O həkimlər var idi, o cinayətkarlar durub dedilər ki, bəlkə də 10 minə çatardı orada zərər çəkmiş. Görün, o nə görübdü ki? O deyirdi ki, bəlkə də 10 minə çatardı. Neçə nəfər çıxdı bu efirə? Neçə nəfər başqa efirlərə çıxdı? Əzizlərim, reallığımız budur. Cəmiyyətlə münasibətdə ən böyük səhv yanlış onun obyektiv durumunu yanlış dəyərləndirməkdir. Super. Ona görə mən, Əli bəy, incimini, bunu mən siz dostasına İraq kimi deyirəm. Gəl bu pafosu zadı qoyaq qırağa. Bu dünyanın əvinin belə xalqı, belə xalqdır. Ərəb gedir, tutur başını kəsir. Belə şeylərə görə.
Əfqan gedir ailəsini qırır. Özümüzdən yalandan belə özümüzə şey qurmayaq. Minlərlə adamın... Mən həmin sözləri dedim ki, gerim immuniteti ölüb, öldürüblər, məhdiblər. Əzizim, o immunitet heç olmayıbdır. Özümüzü aldatmayaq. O immuniteti yaratmaq lazımdır. İmmuniteti siz, belə başa düşdüm ki, siz də bioloji ixtisas almışsınız və təhsil almışsınız. Ay sağ olun, hə, doğrudan da, hə, mən də həkimim. İmmunitet ya var ya yoxdur, qədər. İmmunitet infeksiya olanda prosesdə yaranır, qazanılmış immunitet. Razısınız mənlə? Bax, bu qazanılmış immuniteti. Amma immunodefisit də var axı. İmmunodefisit yoxdur, immunitet yoxdur sadəcə. İmmunodefisit o olardı ki, onun nəsə bir patoloji səbəbi olur. Mən üzrəm, tibbə çox varmıyam. İmmunitet bünövrədən yoxdur, özünüzü aldatmayaq. Ən azı son 2-3 nəsildə, doğru. 2-3 nəsildə immunitet yoxdur, heç olmuyubdur. Sovet dövrünü xatırlayırsınız, Raykom katibləri gəlirdi, çox-çox üzr istəyirəm. Qıza qadına sataşırdı, hər qələti eləyirdi. Sonra da sataşdığı qızları birinə ərə verib onu vəzifəyə qoydu. Mənə deyin ki, olmuyor belə şey. Deyin də mənə. Əksər rayonlarda olur. Qardaş, biz o immuniteti yaratmalıyıq. Belə hafallar da olur da, Rəsulun bəy. Biz bu immuniteti yaratmalıyıq. Bir, iki nümunəni götürmək lazım deyil. Mən Dağıstandan misal gətirəcəm sizə. Bir ara Dağıstanda ay nə bilim, İslam ekstremistləri ay partlatdı, ay baxırdın ki, bütün vəzifələri öldürürlər. Prokuroru, polis rəisini, nə bilim o, icra nümayəndəsini. Nədir bunun səbəbi? Bir dəfə bir analitiklə söhbət edəndə, bir rus analitiklə. Çox ağıl İqor Malaşenko, yəni tanımış olar, çox məşhur analitikdir. Bir konferansların birində dedi, İslam ekstremizm adı boş şeydir. Bunlar cəmaatın ailəsinə sataşırlar, onlar da gəlib öldürürlər. Amma baxın, indi Dağıstanda yoxdur artıq İslam ekstremizmi. Eşitmişsiniz bu barədə son ildə? Çünki gördülər ki, belə şeyin üstündə adamı öldürürlər, başını kəsirlər. Qardaşım, qanun işləməyən yerdə təbii qanunlar işləyir. Mən bu günlərdə deyəndə, yəni müsəlmanım bu günləri, bu yaxından bir statistik okudum. Bilirsiniz, Afrikadakı şirlər ən çox nədən ölür? Ovçulardan yox, xəstəlikdən yox. Afrika camışlarının qaptamasından, buynuzunla vurub öldürməsi. Dili dişi olmayan heyvan artıq özünü müdafiə keçirir. Heyvanların şahını buynuzunla cırıq-cırıq eləyir, tapdır, qoyur ora. Ən çox şirlər onların əlindən ölür. Hə, bizimki deyir ki, mənim uşağıma bunu elədilər, onu elədilər. Qardaş, mən açıq deyirəm. Mənim uşağıma toxunmuş olsaydılar, nəslini kəsərdi. Hər şeyi gözümün altına alıb, nəslini kəsərdi. Amma deyirik, bu lazım deyil. Gəlin, çıxın nəfərə, danışın bunu. Gedin, şikayət edin. Neçə nəfər zərər çəkmiş tanınır bugün? 300, 90, 400. 400 adam olubdur orada. Hanı bəsbinin qalanı? Cəmiyyətdə immuniteti yaratmaq lazımdır. Biz cəmiyyətə deməliyik ki, sənə o virusu artıq yeridiblər 17-ci ildə. Hələ ondan qabaq deyiliyiblər, ondan sonra deyiliyiblər. O immuniteti bilmirəm, vaksinasiya eləməliyik, bilmirəm, nə eləməliyik, başına qapaz vurmalıyıq, bilmirəm, nə eləməliyik. Amma bunu eləməliyik. O boyda cinayətlər törədilirdir. Bir dənəsi açılmır. Elmar Hüseynovun qətlindən, Ziya Bünyadovun qətlindən hətta. Bu gün əcəm bir dənə cinayət açılmıyor. Bu artıq immunitet deyil. Bu adaptasiyadır. Əli bəy, bizim dilimizdə tibbi bioloji terminologiyanı desək, bu adaptasiyadır. Daha doğrusu bu bir metamorfozdur. İnsanlar özünü görməməzliyə vurur. Mən heç nə görməmişəm, mən heç nə eşitməmişəm. Hə, qurban, Məmmədli, aferisti, pul yığı, tək özünə bəraət qazandırsın ki, mən bu prosesə qoşulmuram. Bilsin ya qoşulmuram, qurban Məmmədliyə görə. Başqa adam olaydı, başqa adamlar da var da, gəl qoşul, niyə qoşulmursan?
Qurban Məmmədli pisdir, özü də deyir pisəm, mən də deyirəm pisdir. Pis zat deyil, Qurban Məmmədlinin gördüyü iş tarixdir. Nə düşmüsünüz Qurban Məmmədlinin üstünə? Nə düşmüsünüz? Görün onun gördüyü işin onda birini, sonra qiymət verir. Amma söhbət ondan gedir ki, Əli bəy, bu artıq metamorfozdur. Yəni, bu qədər adama zorakılıq tətbiq olundu, bu qədər adamın ailə üzvü öldürüldü, bu qədər adam aclığa, yoxsulluğa məruz qoyuldu, bunun bir dənə adekvat reaksiyası olmadı. Adekvat reaksiya deyəndə nəyi deyirəm? Uzun illər bundan əvvəl Pakistanda bir, Pakistanlı bir vəkillə Brüsseldə, Belçikada tədbirdə idim. O mənə danışdı ki, Pakistanda bir axmaq bir ənənə var idi. Gedir, qıza elçi göndərir, yox cavabı alır, kişinin görsünmü, qüruruna toxunur, da qız bundan ailə qurmaq istəmir, gedir, üzünə sulfat turşu salır. Bu Pakistanda bir bəlaya çevrilmişdi. Artıq polis də buna tolerant yaraşırdı, məhkəmədə, heç o adamları tutmurdular da və birdən ailələr başladı onları qırmağa. Qızının üzünə turşu attı, getdi girdi evinə, bütün ailəsinin uşağını qırdı. Bir günün statistika yoxdur. Bir baxın Pakistan'a. Yoxdur artıq. Əzizlərim, qanun işləməyən yerdə, təbii qanunlar işləməlidir. İnsanların özünü müdafiə hüququ var. Mənim üstümə adam gəlir, əli silahlı, mən müvafiq poza verirəm ki, qoy rahat vursun, öldürsün, sonra onu tutarlar. Deyil, mən onu didib öldürməliyəm, özümü xilas eləməyəcəm. Bizdə nə qanun işləyir, nə təbii müdafiə refleksləri deyək və ya instinktləri deyək, onlar işləmir. Nə ictimai qınaq işləmir? İctimai qınaq işləsəydi, o müəllimə, o Erməniyə qafaz vuran əsgərə şükürəyən adamlar, mən fərdlər görmüşəm ki, necə isterik reaksiya verirlər. Bir dəfə o adamlar fərdlər cinayətinə səsini çıxartmayıblar. Bax, biz bu metaforfozla mübarizə aparmalıyıq. Biz bu riyakarlıqla mübarizə aparmalıyıq. Biz bu zooloji qorxuyla, bu heyvani qorxuyla mübarizə kiməsə xoş gəlməyə bilər, amma bunun adı heyvani qorxudur. Necə ki, heyvan öz düşmənini görəndə hansı ki, onu boğa bilər, yeyə bilər. 4 ayaqlı yox, 8 ayaqlı qaçdı. Həmin reaksiyadır. Yoxsa necə olur ki, Elina getdi özünü pəncərədən atdı. Uşaq, öldürdülər onu, bütün cəmiyyət kükrədi qapdayada. Bəs bu boyda hərbiçiyə qarşı törədilən cinayət, bəs dünən mənim şəhidim, mənim qazim, mənim vətənim, mənim torpaqlarım deyən insanlar, haradasız siz? Haradasız? Bu cinayəti sənin qazinə qarşı törədiblər, sənin şəhidinə qarşı törədiblər, sənin əsgərinə qarşı törədiblər. Bəs o nə pafosuydu? Bu, bugünkü kola girmək nədir? Biz cəmiyyətdə yaranmış həmin o metamorfozla mübarizə aparmalıyıq. Ən sərt üsullarla, ən sərt metodlarla bunu eləməsək, biz heç bir cəmiyyətin açılmasına nail olmayacaq. Məndən bu qədər. Təşəkkür edirəm, Rəsul bəy. Çox belə yükü ağır olan bir söhbəti elədiniz. Yəni, təsir yükündən gedir söhbət. Mən elə başa düşürəm ki, yəni bizim dinləyicilər, ən azından bizi dinləyənlər hər bir nəticə çıxardılar. Ərəstun bəy, başqa bir sözünüz yoxsa, onda vaxtınızı itirməyək. Biz sizlə sağollaşaq, təşəkkür edirəm bir daha. Mənim sözüm odur ki, mən əslində bütün bu dediyim sözü yanlış auditoriya ünvanladım. Çünki o 2000, bilmirəm indi neçə nəfərdir canlı baxış aparan. Bu insanlar bizlə daimi çiyin-çiyin olan insanlar. Əslində bu sözləri başqaları eşitməlidir. Bu insanlara onun heç bir aidiyyəti yoxdur, əzizlərim. Birdən yanlış anlayarsın. Sağ olun ki, siz bu illərlə bizim yanımızdasınız. Və ruhdan düşməməliyik. Biz neçə nəfər varıqsa meydanda, 100 nəfər, 5 nəfər, 3 nəfər, hətta 1 nəfər də və ya bax bu efirə bugün baxan 2200, 2500, 3000, 5000, 30000 insan var. Biz meydanda qalmalıyıq. Çünki bunu biz eləməsək, heç kim eləməyəcək. Bu qədər sadə. Təşəkkür edirəm hamıza. Biz sizə təşəkkür edirik. Həqiqətən də möhtəşəm bir belə
söhbət oldu Ərəstun bəylə. Ərəstun bəy, gecəniz xeyrə qalsın, sağ olun, minnətdarım. Sağ olun, xeyrə qalsın. Sağ olun.